istərinizə çatdırım ki, bu yaxınlarda internet televiziyası olan Kanal 13 tərəfindən Mirtağı Əsədovun müsahibə verdiyinin şahidi oldu. Həmin müsahibədə müəyyən ittihamlar, qaralamalar və həqiqətə uyğun olmayan məqamlarla rastlaşdım. Bu vaxta qədər onların təhqirlərinə, ittihamlarına cavab verməsəm də, ancaq bu səfər müəyyən həddə cavablandırmaq və həqiqətləri olduğu kimi söyləməyi qərara alıram. Belə ki, bizi bu vaxta qədər həmin təşkilat 3 sahədə məhkəməyə şikayət edibdir. Həmin sahələrə aydınlıq gətirəcəm. Birinci məsələ, birinci məhkəmə öncə mülki məhkəmə idi. Bu nə zaman başladı? Deməli, o zaman ki, dövlət qərara aldı, Sovet totalitar rejimi dövründə dəymiş zərərləri qarşılama məqsədi ilə, yəni təzminat xarakterli olaraq, Gürcü Pravoslav kilsəsindən əlavə 4 dini icmaya dövlət vəsaitindən müəyyən məbləğdə bir vəsait ayırsın. Və həmin vəsait ayrılarkən şikayətlər başlandı və o zaman bizi Nazirlər Kabinetinə dəvət etdi. Aidiyyatı qurum yeni yaranmış olan dini məsələ üzrə dövlət agentliyi idi. Onun sədri və əməkdaşlarından bizim Nazirlər Kabinetində görüşümüz oldu. Hər üç təşkilatın sədri, yəni burada əsasən ictimai hüquqi təşkilat hesab olunan, yəni QHT edən bir əsgərli təşkilat hesab olunan təşkilatlardan söhbət gedir və bizi dəvət etdilər. Biz həmin o görüşlərdə deməli baş nazirin sərəncamı qeyd olundu və bu proqramda necə işləməyimiz haqqında məlumat verildi. Və orada deyildi ki, baş nazirin verdiyi qərara əsasən, sərəncama əsasən İctimai təşkilatlar burada əmanət qismində iştirak edib, müsəlmanlara dəyən zərərin qarşılanması proqramında iştirakçı ola bilərlər. Məlumat verildikdən sonra orada bizə deyildi ki, həmin 3 subyekt olan İmam Gürsan Müsəlmanları Ali Dini İdarəsi, bütün Gürsan Müsəlmanları Birliyi və mənim təmsil etdiyim bütün Gürsan Müsəlmanları İdarəsi aşağıdakı şərtlərə əsasən bu proqramda ya iştirak edə bilər. Ya deməli, bu subyektlər öz təşkilatlarını ləğv edib bir təşkilatın ətrafında birləşməlidirlər, ya həmin subyektlər yaşayaraq, yəni ictimai təşkilatlar qalmaq şərti ilə aralarında təmsilçi şurası yaranıb, bir nəfəri, bir idarəni də təmsilçi seçərək fəaliyyət göstərməlidirlər, ya da bu proqramda iştirak etməkdən imtina etməlidirlər. Bu üç seçimdən birini etməliyik. Biz Gürsan Müsəlmanları İdarəsindən, Gürsan Müsəlmanları Birliyi, yəni bizim idarə ilə, təmsil etdiyim idarə ilə, Hazırası Məmmədov adlı qardaşımızın təmsil etdiyi Gürsan Müsəlmanları Birliyi arasında müəyyən razılaşmalarla, memorandum əsasında bir təmsilçilik şurası yarandı. Və biz davamlı orada Nazirlər Kabinetində dəfələrlə görüşlərdən sonra artıq qərarə aldıq ki, bizim ruhani qardaşlarımızın istəyi ilə qərarə aldıq ki, artıq biz bu təmsilçilik şurasını yaradaq. Orada isə o zaman Mirtağı Əsədovun indiki təmsil etdiyi təşkilatın sədri atası Mir Hüseyn Əsədov idi. Onun atası sonda bizimlə razılaşmaq istəsə də, oğlu Mirtağı Əsədov məsələyə müdaxilə edib, qoşulmadan imtina etdi. Orada iki təşkilat razılaşmışdı ki, əsas təmsilçi olaraq Gürcüstan Müsəlmanları İdarəsi olsun və həmin dövlət vəsaiti bu idarənin hesabına köçürülməklə birgə proqram və layihələr əsasında müsəlmanlara dəymiş zərəri qarşılama proqramında iştirak edilsin. Onlar, bu hətta mənim bu günə qədər yadımdadır ki, orada onlara çox xahiş olundu ki, onlar da bu proqramda iştirak etsinlər. Təəssüflərlə, onlar bu proqramda razılaşmadılar. Bir müddətdən sonra Din Məsələ Dövlət Agentliyi artıq dövlət tərəfindən nəzərdə tutmuş məbləği müsəlmanların hesabına verməyi qərara alarkən o bir daha bunlara müraciət etdilər ki, xəbəriniz olsun, artıq təmsilçi şurası işi təşkilat arasında yaranıbdır. Sizi orada görə bilmirik və tövsiyə edirik, siz də gedib həmin təşkilatlarla qoşulub bircə təmsilçi şurasında iştirak edəsiniz. Ancaq onlar gəlib bizimlə qoşulmaqdansa, bizimlə təmsilçi şurası haqqında müzakirə etməkdənsə bu müddət ərzində bunlar Dini Məsələ Dövlət Agentliyinə müəyyən şərtlərlə
İndi isə razılaşdığını bildirdilər. Yəni, öncə razılaşmırdılar, indi müəyyən şərtlər əsasında razılaşacaqlarını bildirdilər. Bir halda ki, o dövrdə bizim heç bu haqda xəbərimiz də olmadı. Yəni, onlar onu bizə müraciət edib deməli idilər və bizlə təmsilçi şurası yaranmışdı. Dini məsələlər dövlət hakimiyyəti orada sadəcə olaraq tövsiyə vermişdi. Sonra özünü həmin təmsilçi şurasında görməyən və kənarda qalan təşkilat olan Ümumcüsov Samanlar Ali Dini İdarəsi dini məsələlər üzrə dövlət agentliyini məhkəməyə verməyə qərar aldı. Mülki məhkəməyə verilən dövlət agentliyi, dini agentliyi bildirdi ki, biz sizə bu haqda tövsiyə etmişdik, ancaq buna həmin təşkilat heç bir əhəmiyyət vermədi. Məhkəmə prosesi aylar davam etsə də sonda bunların uduzduğu elan olundu. Yəni, bunların artıq gecdir, onlar təmsilçi şurası da doğrudur və heç bir burada yanlışlıq yoxdur deyə cavab aldı. Bu səfər onlar qərarla razılaşmayıb, məhkəmənin qərarına razılaşmayıb, apellyasiya məhkəməsinə müraciət edirlər və apellyasiya məhkəməsində isə bu səfər onların istəkləri təmin olundu və deyildi ki, indi də onlar artıq təmsilçi şurasına, mövcud təmsilçilik şurasına qoşula bilərlər. Əlbəttə, bunu da deyim ki, yeni təmsilçilik şurası yarada bilərlər deyil. Yəni, mövcud olan təmsilçi şurasına qoşula bilmək hüquqları olduğu söylənildi. Və bu müddətdə bunlar başladılar, yəni həmin təşkilatın əməkdaşları müəyyən sosial şəbəkələr vasitəsilə edirlər, həm təhqirlər etdilər, həm təhdidlər etdilər və onlar demək olar ki, etdikləri hərəkətlərlə onların gəlişləri bizim tərəfdən xoşməramlı olaraq qarşılanmadı. Yəni, biz gördük ki, bunlar gəldikləri təqdirdə, hətta yazıqlar yazılarla bunu göstərirdi, mövcud olan bir qurumu parçalamağa gəlirlər. Nəinki birləşib, əl-ələ verib istəyirlər işləsinlər və dinə xidmət etsinlər. Buna görə də biz onlara bu onların niyyətlərindən tam əmin olmaq üçün, onların xoş niyyətləri bizə ispat olsun deyə biz onlara üç söz söylədik. Dedik ki, siz gəlirsinizsə də ilk növbədə gərək Konstitusiya Məhkəməsindən əl götürəsiniz. Çünki o məhkəməyə veriblər ki, sünni icmasından şey icması nədən bir idarədədirlər? Bir halda ki, əgər siz bizimlə təmsilçi şurasına qoşulursunuzsa, bizim idarədə qardaş məsələlərin hamısı heç bir fərq olmadan bir arada fəaliyyət göstərməkdədirlər. Əgər siz qoşulursa da gərək bunu qəbul eləyəsiniz. Necə olar, həm qoşulasınız, həm də bunu dağıtmağa çalışasınız. Bu fikir ziddiyyət təşkil edir. İkinci növbədə biz onlara dedik ki, siz əgər qoşulursunuzsa da, qoşulduğunuz təqdirdə iki təşkilat belə qərar alıb. İki təşkilat qərar alıb ki, bundan sonra İslamın haqqında, ümumiyyətlə, müsəlmanlara ayrılan vəsait haqqında iki dənə sədr deyil, iki nəfərdə ibarət sədr deyil, bəlkə bütün regionları təmsil edən savadlı ruhanilər tərəfindən qərar verilməlidir. Yəni, fəaliyyət proqramı onlar tərəfindən müəyyənləşməlidir və ümumiyyətlə, dini işlər şura şəklində, dinimizin də göstərdiyi kimi, həyata keçməlidir. Siz gələk buna razı olasınız. Və onlar söylədilər ki, biz həmin o şuranı da qəbul etmirik. İkinci növbədə isə onlara deyildi ki, qoşulduğunuz təqdirdə qəbul eləməlisiniz ki, artıq iki təşkilat öz aralarında qərara gəliblər ki, təmsilçi şurasına sədrliyi Gürcüstan Müsəlmanlar İdarəsi etsin və bunun başında duran belə də rəhbərlərindən olan şeyh, yəni mən təmsilçilik səlahiyyətini icra edin. Bunlarla gələk razılaşasınız və bundan sonra bu sahədə olan məhkəmələrdən əl çəkəsiniz. Biz onlara ağır bir şərtlər qoymadıq. Bizim dediyimiz şərtlər həm onların niyyətlərini müəyyənləşdirmək üçün, onların xoşməramlı qoşulmalarını aydınlaşdırmaq üçün idi və eyni zamanda bundan ötəri idi ki, gəldikləri təqdirdə ziddiyyətli məqamlarla rastlaşmayaq və bundan sonra şikayətlərdən əl götürək bir yerdə əl-ələ verib qardaşçasına fəaliyyət göstərək. Ancaq onlar bu sözlərlə razılaşmadılar və razılaşmadıqları təqdirdə biz, yəni mən Ali Məhkəməyə müraciət edərək, bu səfər Ali Məhkəməyə müraciət edərək bildirdim ki, üçüncü subyektin yaranmış olan təmsilçi şurasına qoşulması alınmadı, baş tutmadı. Və buna görə də qərar artıq sizindir. Və bundan sonra aylar sürən Ali Məhkəmənin görüşlərində
Sonra sonda məhkəmə, ali məhkəmə qərarı aldı və verilən qərarda deyilirdi ki, onların şikayətləri məqbul hesab olunmur və bu günə qədər mülki və apellyasiya məhkəməsində verilən qərarlar hesab olunur və onların bundan sonra bu mövzuda, bu sahədə heç bir şikayət etmə hüquqları yoxdur. Bu məhkəmənin qərarından sonra bizim qardaşlar başladılar bizim haqqımızda yanlış ifadələr işlətməyə, təhqirlər verməyə. Bir halda ki, biz hüquqi bir dövlətdə yaşayırıq. Dövlətin əgər qanununa tabi ediksə də, gərək biz verilən qərarla razılaşırıq. Və bir az da verilən qərarı yanlış yazmağa başladılar. Çünki ya onlar məhkəmədə uduqlar, elə bir şeylər yoxdur. Hətta məhkəmənin mətni bizim əlimizdədir. Biz onu internet televiziyasına da təqdim edə bilərik. Hətta özünə də göndərmişik bu haqda. Bəli, bəli, bundan sonra onlar qara yaxmalara, ittihamlara, təhqirlərə başladılar ki, güya mən bir də iddialardan biri də buydu ki, güya mən onun tərəfindən, yəni Mirtağı Əsədovun tərəfindən imza atmışam. Əvvəla bunun cavabında deyim ki, mənim nə buna hüquqi bir icazəm çatır ki, başqasının yerinə müəyyən bir məsələdə imza atım və nə də ki, buna ehtiyacım var. Mən təmsil etdiyim Təmsilçi Şurasının sədri olaraq Gürcüstan Müsəlmanları İdarəsinin Şeyxliyi adından bu məsuliyyəti icra etdiyim üçün bu vaxta qədər o adını imza atmışam, qərarlar vermişəm və onların elə böyük bir məqamı yoxdur ki, mən onların adından nəyəsə də bir qərar vermiş olum. Əgər onlar Təmsilçi Şurasında iştirak etmədikləri haqqında bizim sözlərimizi deyirlərsə də, bəli, biz indi də deyirik ki, bayaq dediyim kimi, onlar Təmsilçi Şurasında o zaman iştirak etmədilər və bu məsələdən imtira etdilər. Bunu tam məsuliyyətlə söyləyirəm. İndi isə ikinci məhkəmə haqqında danışmaq istəyirəm. Məlumat olaraq deyim ki, ikinci məhkəmə mövzusu Konstitusiya Məhkəməsidir. Yəni, Konstitusiya Məhkəməsinə müraciət edib bildiriblər ki, bəs müsəlmanlar iki məhzəbə görə ayrılmalıdırlar. Yəni, onlar bir idarədə, nədən bir idarədə həm sünni və həm şiə müsəlmanları təmsil olunurlar, bir aradadırlar və onlar bir icin olaraq tanınırlar. Bir halda ki, katoliklər, pravoslavlar və ya protestantlar ayrı icma olaraq təmsil olunmaqdadırlar. Bunun haqqında məhkəməyə müraciət etdilər və onu da deyim ki, hər zaman bizdən bu səhvi tutan ki, nədən siz müsəlmanların adından danışırsınız, özləri müsəlmanların adından, xüsusilə Azərbaycanlı müsəlmanların taleyini həll edən məsələ haqqında öz başlarına qərara aldılar. Bir halda ki, Gürcüstan Müsəlmanları İdarəsi tərkibində 430 nəfərdən çox din adamlarını birləşdirərək fəaliyyət göstərməkdədir və bu idarədə bütün regionlar, bütün millətlər, etnik qruplar və məzhəblər bir arada birləşməkdə olduğu halda bu qədər icmanın, bu qədər şəxslərin adından bizim danışmaq hüququmuz yox idi. Ancaq bunlar özlərində bu hüququ gördülər və bunun üçün Konstitusiya Məhkəməsinə müraciət etdilər. Bir halda ki, onu məlumat olaraq deyim ki, Azərbaycanlı müsəlmanlar xüsusilə şiə və sünni sözünün işlənməsindən belə ikrahla yanaşırlar və onlar müsəlmanları bir İslam adına, yəni bir müsəlman olaraq bir arada olmaqlarını, tanımaqlarının tərəfdarıdırlar. Ancaq təəssüflər olsun ki, onlar bu məhkəməyə də müraciət etdilər və gətirdikləri iki səbəb var əsasən mənim eşitdiyim. Birinci səbəb budur ki, nədən digər xristiyan, yahudi və ya başqa dinlərdə olan firqələr ayrı-ayrıqda təmsil olunmaqdadırlar. Məsələn, xristiyanlıq, katolik, pravoslavlar və protestantlar ayrı icma olaraq tanınmaqda və təmsil olunmaqdadır. Biz isə bir halda ki, şiə və sünni müsəlmanlar ayrı əqidəyə, fikrə aid olduqları halda, sahib olduqları halda nədən bir aradadırlar, bir yerə tanınırlar? Bunu dəlil olaraq söyləyirlər, əsas olaraq gətirirlər. İkinci növbədə isə deyirlər ki, bu günlərin biz bilmirik sabah nə olacaq, bu günlərin müsəlmanlar əgər bir aradadırlarsa da və sabah hər hansı bir cinayət baş verərsə də, yəni bir radikal, özünü sünni hesab edən bir radikal qruplaşma tərəfindən hər hansı bir cinayət hadisəsi törədilərsə,
O zaman onun nədən mənə həyat eləməlidir və nədən onun suçu mənə də yazılmalıdır və mənə də həyat etməlidir? Onların əsas gətirdikləri bu sözlərdir. Bunun ikisində cavabında deyim ki, əvvəla, xristiyan icmalarından fərqli olaraq Gürcistanda yaşayan müsəlmanlar 19-cu əsrdən yahudilər kimi bir icma olaraq tanınırlar və müsəlmanlar bir arada fəaliyyət göstəriblər. Şiyə və sünnilik fərqlilikləri onların daxili məsələ olduğu üçün qabardılmadan, yəni dövlət qarşısında qabardılmadan o bir arada şeyh və müftilik məsuliyyətini icra edərək idarə ediblər. Bu, yəni tarixi məsələyə dayanır, bir halda ki, başqa dinlərdə bu yox idi. İkincisi isə, ikinci səbəbin cavabında isə bunu deyim ki, əgər bir yerdə, əvvəla biz arzu etmirik bizim ölkəmizdə hansı bir cinayət hadisəsi baş versin, bunu biz arzu etmirik və inşallah belə bir şey də baş verməz. Amma əgər olduğu təqdirdə, onu da cavabında deyim ki, hər hansı bir cinayəti törədən insanın özü məsuliyyətə cəlb olunmalıdır. Çünki ədalət bunu tələb edir. Yoxsa bir insanın etdiyi cinayətə görə bir milləti pisləmək, ya bir milləti günahlandırmaq, ya bir məsəbi günahlandırmaq, bir dini günahlandırmaq bu necə bir ədalətsiz və haqsızlıqdır. Biz belə düşünürük. Və onu da deyim ki, əgər doğrudan da kimlərsə törədilmiş bir cinayəti adına bütün müsəlmanları ləkələmək istəsə, yəni İslamla düşmənçilik edib, İslamofobiya siyasətini qaldırmaq istəyərsə, o zaman heç vaxt bunu bir şiyə ya bir sünnə etdi deməyəcəkdir. Bunu bir müsəlman terroru adlandıracaq. Necə ki, bunun biz şahidini dünyada gördük. Gördük ki, dünyada müəyyən hadisələr baş verdiyi zaman orada bir məsəl günahlandırılmadı, bir millət günahlandırılmadı. Bəlkə müsəlman terroru, İslam terroru adı altında bütün dinimizə qarşı düşmənçilik siyasəti yürüdüldü. Yeri gəlmişkən onu da deyim ki, 30-a yaxın qeyri-hökumət təşkilatı, ictimaiyyət xadimləri onların bu addımını itiraz əlaməti olaraq Konstitusiya Məhkəməsinə müraciət etdilər ki, Azərbaycanlı müsəlmanlar bir arada olmaqdan məmnun oldular və bu unikallıq dünya üçün nümunə olmalıdır. Biz parçalanmağın tərəfləri deyik. Üçüncü məhkəmə məsələsi isə məscidlərlə bağlıdır. Onu da məlumat olaraq deyim ki, Gürcistanda 300-dən çox ki, məscid vardır. Bu 300-dən çox olan məscidin demək olar ki, 3-də 2-sindən də bir az çoxunun sənədlərində müəyyən problemlər var. Yəni, onların heç bir reyestr sənədi yoxdur və demək olar ki, hüquqi varisi yoxdur. 2011-ci ildə keçmiş hökumətin zamanında deməli, o məscidlərin ki, heç bir hüquqi varisi yoxdur və heç bir qeydiyyat sənədi yoxdur. Dövlət onları qeydiyyata almağa qərarı aldı və bunun üçün də əraziləri çəkilib, hesablanıb, deməli, reyestrdən keçərək dövlətdə aidiyyəti qurum olan İqtisadiyyat və Davamlı İnkişaf Nazirliyinin balansına verildi. Əlbəttə, bir şey deyim ki, mən də buna hər zaman etiraz edəmişəm. O zaman yanlışlıq bundan baş verdi ki, gələk bu müsəlmanlar icmasına doğru və düzgün şəkildə izah olunurdu ki, müsəlmanlar tərəfindən buna qorxu, qısqancılıq və yanlış anlaşılma ilə qarşılaşmaydılar. Amma təsir olsun ki, bu hadisə baş verdi və həmin, onu da məlumat olaraq deyim ki, Qərbi Gürcistanda olan məscidlərin, belə sənəsiz məscidlərin sayı Şərqi Gürcistandan çoxdur. Və bizim istifadəmizdə olan 17 məsciddən ki, heç bir hüquqi varisi, hüquqi sənədi yox idi, həmin minvalla İqtisadiyyat Nazirliyinin balansına verildi. Həmin məscidlərdən biri də Marnaulidə fəaliyyət göstərən İmam Əli əleyhissalam adına olan məscid idi. Onu da deyim ki, o zamanlar biz müəyyən problemlərlə rastlaşdıq. Məntəqələrdən bizə şikayətlər olundu ki, artıq kommunal xətləri yeniləməyə başlayıbdır, yeni qaz işıq su çəkilir və bizə abonent hüququ vermirlər. Çünki heç bir sənədləri qeydiyyat olmadığına görə, əlimizdə heç bir sənəd olmadığına görə bizə abonent hüququ vermirlər. Və buna görə də mən həmkarlarımız olan həm Şərqi, həm Qərbi Gürcistanın müftisi ilə bir yerdə qərara aldıq ki, bəs dini məsələlərlə dövlət agentliyindən vasitəsilə həmin nazirə müraciət edəyək, problemlərimizi söyləyək və onların bizim həmin məscidlərin, onların balansında olan məscidlərin sərəncamımıza verməyini tələb edək. Və belə də oldu və dini məsələlərlə dövlət agentliyinin nəzdində bir komissiya yarandıldı.
bu dini mülkiyyət məsələlərlə bağlı və həmin komissiyalarında aylarla görüşlər oldu və görüşlər nəticəsində bu günə qədər 160-dan çox nəticə Gürcüstan Müsəlmanları İdarəsinin sərəncamına verdilər və biz bununla da həmin problemlərimizi həll etmiş olduq. Ancaq burada əsas şikayət onunla bağlıdır ki, onlar şikayət edirlər İmam Əli adına olan məscid xalqındır, bizim əlimizdən almışsınız, oğramışsınız, bu cür sözlər deyirlər. Əlbəttə, onu da deyim ki, məscid xalqındır, məscidin mənəvi varisi də xalqdır, buna heç kimi şübhəsi yoxdur və məscid kimi fəaliyyət göstərməlidir ki, insanlar o niyyətə tikiblər. Amma bu demək deyildi ki, məscidin heç bir hüquqi sənədi olmasın. Burada hüquqi varisən söhbət gedirdi. Və onu da məlumat deyim ki, həm bizim ölkəmizdə, həm qonşu ölkələrdə və bir çox ölkələrdə qanun belədir, hüquqi varisi olmayan hər hansı bir mülk daşınan və ya daşınmaz əmlak avtomatik olaraq dövlətin mülkü hesab olunur. Və dövlət isə həmən tikilmiş bir abidəni, bir mülkü özü istifadə eləmək hüququ yoxdur. O isə və bunu da dövriyyə bıraxmaq, yəni bir təşkilata, bir quruma bağışlaya və yaxud simvolik qiymətə sata bilməz. Qanun olaraq belədir, yəni bu qanun təkcə bizim ölkədə deyil. Və buna görə də bu Gürcüstan Müsəlmanları İdarəsinin 49 illik sərəncamına verildi. Yəni tam mülkiyyətinə deyil, 49 illik istifadəsinə verildi. Və biz isə həmin dövrdə belə etdik ki, məscidlərin qeydiyyata düşərkən əsas hüquqi ünvan Tbilisi Cümə məscidi olsun mərkəz olaraq və belə də oldu. Onlar isə şikayətlərində əsasən bunu gətirirlər ki, bəs İmam Əli adına olan məscid bizim istifadəmizdədir. Orada fəaliyyət göstərən fondun tərəfindən idarə olunur. Ona görə onu bizim sərəncamımıza verir. Əlbəttə, onların sözündə burada yalan yoxdur. Doğrudan da o cürdür. Məscidin əsas zəhmətlərini çəkən, bu günə qədər istifadə edən onlardır. Və bunlar bizə söyləyirlər ki, bəs məhkəməyə müraciət ediblər ki, bəs bunu bizim sərəncamımıza verir. Əlbəttə, onu deyim ki, məhkəmədən öncə bunu bizə deyəsəydilər, bir anlaşılma olub, biz onların sərəncamına verə bilərdik. Çünki Gürcüstan Müsəlmanları İdarəsi heç bir məscidə zor, indiyənə qədər zorla işlərinə müdaxilə etməyib, bəlkə məscidlərin ehtiyaclarını ödəyib və onlara dəstək olub, müəyyən yardımlar göstəribdir. Və mən də bunlara cavabında onu deyirəm ki, bu məhkəmə prosesi getdiyi halda bizim biz bir şey edə bilmərik, çünki burada şikayət olunan tərəfik və mən də bu haqda dövlətə deyə bilmərəm bunu onların sərəncamına verir. Mən bunu deyə bilərəm ki, həmin məscidi, əgər istəmirlərsə, bizim sərəncamımızdan xaric et, yəni bizim sərəncamımızdan çıxar, ondan sonra da özünüz qərar verin. Çünki bu mənə verilmiş bir əmanətdir istifadə üçün və mən əmanəti geri qaytarmalıyam. Qararı isə artıq dövlət özü verəcəkdir. Bunu da qardaşlara da söyləmişəm ki, məhkəmə prosesi bitdikdən sonra mən Dini Məsələcə Dövlət Agentliyinə bu sahədə onların vasitəsindən müraciət edəcəm, bildirəcəm. Bundan əmin ola bilərlər. Və əsas onu da deyim ki, bizim məqsədimiz məscidlərin bir məscid kimi, bir ibadət yeri kimi fəaliyyət göstərməsidir. Və bu sahədə də orada fəaliyyət göstərən İmam Əli adına fondun fəaliyyətini, xeyriyyə proqramlarını bu günə qədər alqışlayıram və müsbət qiymətləndiririk. Buna şübhəmiz yoxdur və ümid edirəm ki, inşallah, əgər onların da sərəncamında olarsa, məscid kimi fəaliyyət göstərəcək, buna da şübhəm yoxdur. Son olaraq, deyim ki, indiyənə qədər sağ olunsa ki, Gürcüstan Müsəlmanları İdarəsi dövlət tərəfindən ayrılan vəsaiti nəyə xərcləyibdir, nə işlər görüb, hansı fəaliyyətləri həyata keçiribdir. Bunun haqqında deyim ki, biz o zaman dövlət əmanətlər qismində dövlət tərəfindən ayrılmış vəsaiti, yəni təzminat xarakterli vəsaiti qəbul edərkən bizə bildirildi ki, siz bunu 4 sahəyə xərcləyə bilərsiniz. Birinci növbədə dini məkanların təmiri və abadlaşması, ikinci növbədə din xadimlərinin maaşla təmini və məntəqələrin dini ehtiyaclarının ödənilməsi, üçüncü növbədə sağlam dinin insanlara çatdırılması, maarifləndirilməsi və insanlarda qeyri-ənənəvi yanlış ideologiyaların uzaqlaşdırılması, dördüncü isə müəyyən xeyriyyə proqramlarının həyata keçirilməsi. Biz bu 4 sahəyə nəzər yetirdikdən sonra
deməli yaranmış olan dini şura ilə, yəni din xadimlərindən ibarət dini şura ilə bir proqram layihəsi hazırladıq və həmin layihəyə görə bu günə qədər ruhani qardaşların da köməkliyi ilə onların da xidmətləri əsasında indi deyəcəyim fəaliyyətlər həyata keçirilir. Birinci növbədə o məscidlərin təmiri məsələsində məlumat olaraq deyim ki, bu günə qədər 100-dən çox məscid əsaslı şəkildə təmir olunubdur və bəzən də müəyyən təmir işləri aparılıbdır, müəyyən məscidlər yenilənibdir və müəyyən məscidlərin tikilişinə də əsaslı kömək olunubdur. Bunun əlavə müəyyən məscidlərin də səs-küyləndirici kimi ya başqa ehtiyacları qarşılanıbdır. İkinci məsələyə gəlincə, deyim ki, müxtəlif məntəqələrdə, Gürcistanın həm şərqində, həm qərbində bütün dini İslam olan müsəlmanlar arasında məntəqələrdə din xadimləri təyin olunubdur ki, orada dini ayin və mərasimləri, ibadətləri yerinə yetirsin və cəmaatın dini sahədə olan sualları cavablandırıb ehtiyaclarını qarşılasın. Üçüncü proqrama gəlincə isə, yəni sağlam dinin təlim, tədris və təbliğat məsələləri üzrə müəyyən proqramlar, layihələr həyata keçirmişik. Bölgələrdə dini kurslar təşkil olunubdur. Deməli, yarışlar, həm kitab oxuma yarışları, həm Quran yarışları təşkil olunur. Demək olar ki, bu günə qədər bütün dini bayram, mərasim və məsumların doğum günləri qeyd olunubdur. Marifəndirə məqsədi ilə konferans və seminar müxtəlif seminarlar müxtəlif mövzularda keçirilibdir. Ziyarətlər təşkil olunubdur və bundan əlavə idarənin nəzdində fəaliyyət göstərən internet televiziya, muslim media, internet televiziya yola düşübdür və hətta saytlar və idarənin web səhifələri fəaliyyət göstərməkdədir. Qazet və jurnallar çap olur və bu günə qədər Azərbaycan və Gürcü dillərində dəfələrlə Quran-ı Kərim çap olunaraq müsəlmanlara hədiyyə olunubdur və eyni zamanda 60 Azərbaycan dilində və bir o qədər də Gürcü dilində kitablar nəşr olunaraq insanların maariflənməsi üçün, düzgün şəkildə məlumatlanması üçün müxtəlif məntəqələrdə insanlara yetirilibdir. Son olaraq deyim ki, biz hüquqi bir dövlətdə yaşayırıq, azad bir dövlətdə yaşayırıq. Bu yaşadığımız ölkəmiz olan Gürcistanda başqa dinlər olduğu kimi müsəlmanlara da hörmətlə yanaşılır və müsəlmanlar azad şəkildə öz ibadətlərini, ayinlərini yerinə yetirirlər. Hətta baş nazir özü artıq neçə ildir ki, Ramazan ayında müsəlmanlara iftar verir və ondan örnək götürərək bütün rayonlardakı, bölgələrdəki idarə etmə orqanları, rayon rəhbərlikləri də bu aksiyaya qoşularaq, onlar da öz məntəqələrində müsəlmanlara iftar sürələri təşkil edirlər. Qurban bayramında və bu müəyyən bayramlarda dövlət başçıları gəlib məsciddə iştirak edərək müsəlmanları təbrik edir və dövlətin hətta dinlər arası təqvimində müsəlmanların bir çox bayramları Peyğəmbərimizin, Həzrət Əlinin, xanım Fatimə-i Zəhranın hətta doğum günləri Ramazan və Qurban bayramından, Noruz bayramından bir yerdə qeyd olunubdur. Kandillər günü qeyd olunubdur. Bu, bizim dilimizə olan deməli, saygıdır. Onu deyim, hər hansı bir rayonun salonunda, dövlət mədəniyyət mərkəzlərində biz tədbir keçirmək istəyəsək, heç bir maniyyələrlə rastlaşmırıq. Belə bir dövrdə təbii ki, müəyyən problemlərimiz də var, yenə də mövcuddur. Mən düşünürəm ki, onları biz dialoq şəklində dövlətlə mütəmadi söhbətlər nəticəsində biz onların həllinə də nail ola bilərik. Və lap son olaraq onu da demək istəyirəm ki, biz hüquqlu bir dövlətdə yaşayırıq. Əgər müəyyən bir problemlər gördükləri zaman hər kəsin islahat naminə etiraz eləmək hüququ vardır. Bunu bizim azad ölkəmiz bu icazəni bizə verir və buna görə də sadəcə olaraq demək istəyirəm ki, bizim məsələ dini məsələdir, çox həssas bir məsələdir. Ona görə də bu məsələdə etiraz edərkən diqqət etməliyik ki, etiraz tənqidlər, təhqirlərə səbəb olmamalıdır, heç kimi aşağılanmamalıdır və xüsusilə ruhanilərə qarşı xoşagəlməz ifadələr işlədilməməlidir. Ümumiyyətlə, etika çərçivəsindən çıxılmamalıdır.
Və bunu deyim ki, əlbəttə fərqli fikirlər var, bu olmalıdır, fərqli fikirlər inkişafa səbəb olmalıdır. Amma da bir insanın fərqli fikrindən dolayı onun xəyanətdə ittiham edib, ona müəyyən onun haqqında iddialar irəli sürüb, sanki özünün fikri Allah tərəfindən vəhimiş kimi, o kimsə suslamamalıdır. Biz unutmamalıyıq ki, biz insanlar, insan da səhifdən suğurtalanmayıb. Amma bu məsələdə yaxşı olar ki, dindarlar deyil, din xadimləri, din ruhanilər müzakirə etsinlər hər məsələnin problemlərinin həllinə, onlar çalışsınlar. Dindarlar da bu məsələdə əllərindən gələn qədər dəstək olsunlar və onlardan söz eşitsinlər. Arzu edirəm ki, bu arada olan soyuqluq, təşkilatlar arasında olan soyuqluq aradan geçsin və onlar da gəlib bir arada fəaliyyət göstərsinlər, buna imkan vardır. Və xalqımıza xidmət etmək, dilimizə xidmət etmək yolunda ələ verib bir yerdə fəaliyyət göstərmək olar. Və unutmayaq ki, hər kəs Allahın qarşısında, yaşadığı dövlət qarşısında və xalqı qarşısında məsuliyyət daşıyır. Buna görə də götürdüyü hər addımda, söylədiyi hər bir fikirdə unutmamalıdır ki, bu onun məsuliyyətini daşımaqdadır.